Salam. Hər vaxtın xeyir olsun. Hava Bakıda gördüyünüz kimi heç də xoşa gələn hava deyil. Soyuqlu havadır. Düzdür, internet şəbəkələrdə online dost tanışlar az sayda olsalar da, həmişəki kimi dərdləşək. Onsuz da sonralardan bizim dərdləşmələrimizi dinleyen çok sayılı insanlar olur. Mən həmişə hamı bilir ki, ölkədə sabitliyin, stabilliyin tərəfdaşlarıyam. Həmişə də ölkədə sabitlik, stabillik tələb edən insanam. Ömrüm boyu Qarabağın azad edilməsini tələb etmişəm, hamıdan tələb etmişəm. Azad etməyə borçlu olan şəxslərdən tələb etmişəm. Son günlər Qarabağın azad edilmiş ərazilərin yenidən tikilib, qurulub olduğu kimi insanlara təhvil verilməsini, bunu etməyə borçlu olan insanlardan tələb etməkdə davamlıyam. Lakin son dördüncü gündür ki, dostum və qardaşım Qurban Məmmədovun xarici ekranından eşitdiyim, dinlədiyim hadisələr istər istəməz məni həmin hadisələrə qarışmağa, lakin deyilənlərin təsiri altına düşməməyə, obyektiv həqiqətin üzə çıxarılmasına çalışmağa vadar edir. Hamımıza məlumdur ki, tərtər hadisələri adlanan həmin cinayət işi, şəxsən mən belə qənaətliyəm ki, Azərbaycan hərb tarixinin dəhşətidir. Sözün əsl mənasında dəhşətidir. O ekranda canlı şahidlər danışırlar. Yaşayış yerlərini, kimliklərini açıq qoyurlar ortaya. Yalan deyirlərsə də dəhşətdir. Düz deyirlərsə də, həqiqəti deyirlərsə də dəhşətdir. Hər iki halda bu dəhşətdir. Əgər yalan deyilirsə, bu Azərbaycan ordusu haqqında deyilir. Əgər həqiqət deyilirsə, bu da Azərbaycan ordusu haqqında deyilir. Təəssüfləndirici hal budur ki, həmin şəxslərin, həmin bu günə olan canlı şahidlərin dediklərinin, söylədiklərinin yalan olmasını nə devlətin aidi orqanları, nə də həmin şəxslərin vəkilləri bu günə qədər təksib və ya təsdiq etmirlər. Beləliklə də mən hamıdan xahiş edirəm, bircə dəfə paylaşım eləsinlər. Bu paylaşma xahişini tez-tez etməyim, unutmasınlar. Tez-tez özləri paylaşım etsinlər. Dinləyək, görək o canlı şahidlər kimdir? Onların keçmişi kim olub? İndi kimdirlər? Keçmişdə hansı statuslara malik olublar? İndi hansı statusla yaşayırlar? Dinləyək və obyektiv bir nəticəyə gələk. Bu cür dəhşətlər Azərbaycan ordusu barədə olmamalıdır. Qətiyyən olmamalıdır. Ordu devlətin əsas sütunudur. Ordunu bugünə qoyan, təkrar edirəm, yalan deyirlərsə və yaxud həqiqəti deyirlərsə, hər iki zərbə orduya vurulur. Azərbaycanın bu günündə onun ordusuna vurulan bu zərbəyə ictimai şuur, ictimai diqqət zənn edirəm ki, kənarda qalmamalıdır. Əbəla bu ordunun taleyidir. İkincisi, orada fərdi talelər var, sındırılmış talelər var, sındırılmış ömürlər var və bunu sındırmış və yaxud da sındırılmış kimi təqdim edən insanlar var. Təkrar edirəm, düzdürsə də orduya zərbədir. Danışan adamların söylədikləri, həqiqətsə də orduya zərbədir, Azərbaycana zərbədir. Yalansa da ordumuza zərbədir, Azərbaycanımıza zərbədir. Beləliklə də bir daha
paylaşmaları unutmayaq və dinləyək. Görək, dostum və qardaşım Qurban Məmmədovun efirindən danışanlar kimlərdir, nə deyirlər? Yeri gəlmişkən dediyim kimi, artıq bu ilk efir deyil. 4 gecədir ki, mən o efiri diqqətlə dinləyirəm. Diqqətlə hamısını bir-bir hövsələ ilə dinləyirəm. Hətta internet şəbəkə zəif olsa da, əsəb gərginliyi yaratsa da, yenə də dinləyirəm və dinləyəcəm də. Belə hal, mən özüm də vaxtı ilə ən kəskin zabitlərdən biri olmuşam. Amma mən nizamnamənin tələblərini kəskin olmuşam. Onu tələb etmişəm. Vaxtı ilə mən də kiməsə bir dədə şapalağı vurmuşam. Amma bu işkəncə deyildi. Döymə deyildi, ordunu dağıtmaq deyildi. Əksinə, orduda insanlar arasında müharibəyə diqqət, vətənin müdafiəsinə diqqət, qanunların pozulmaması və ordudakı nizam intizamın möhkəmlənməsinə yönəlmiş bir dədə şapalağı idi. Amma bunların danışdıqları dəhşətdir. Təkrar edirəm, əgər şər deyirlərsə, böhtan deyirlərsə və buna diqqət yoxdursa, bu dəhşətdir. Yox, əgər həqiqəti deyirlərsə, həqiqətən bu dəhşətlər baş verirsə və buna da diqqət yetirilmişsə, bu da dəhşətdir. Dəhşətdir və bu dəhşət Azərbaycanın, Azərbaycan xalqının və Azərbaycan ordusunun başına gətirilmiş bir dəhşətdir. Dinləyək. Növbəti şahidlərdən biridir. Növbəti şahidlərdən biridir. Hətta zərər çəkmişdir. Həmin hadisələrdə zərər çəkmiş kimi qeydə alınmış insandır. Yeri gəlmişkən vəkilinin kimliyini deyir. O vəkili mən tanıyıram. Bərdəlidir. Müşviqlə bir neçə dəfə telefonla əlaqələrim olub vaxtı ilə o canımın sağlam vaxtı. Elə insanlar üstümə gəliblər ki, onların hüquqlarını müdafiə edin, Bərdəyə gedib. Lakin mən Bərdəyə getmək istəmədiyimə görə zəng eləmişəm həmin Müşviq adlı vəkilin. Əlaqələndirmişəm, gediblər, vicdanla da işləyən vəkillərdən biri olub. Zərər çəkmişə verilmiş suallardan biri qoşans olaraq hiss edirəm ki, bu insanı kimdirsə dindirən peşəkar hüquqşünasdır. Bəli, ona o sualları verən hiss edilir ki, peşəkar hüquqşünasdır. Nədən hiss edilir? Fikir verirsinizmi? Sual verir. Yeməyiniz, içməyiniz o həbsdə olduğunuz zaman, tutulduğunuz zaman, tualetə getməyiniz, o barədə sual verir. Hamısına da mənfi cavab alır. Nə deməkdir bunlar? Qanunsuz tutulan şəxsin, qanunsuz azadlıqdan məhrum etmə edilən şəxsin, eyni zamanda o cinayətin məcmusunun yaranması əlamətləri var, tövsif edici əlamətləri var. Onlardan biri də tutulmuş şəxsin işgəncələrin əlamətləri. Aç su saxlama, tualetdən məhrum etmə və s. isti yerə salmama, insan ləyaqətini alçaldırmış vəziyyətdə və alçaldırmış yerlərdə saxlama bu cinayət əməlinin tövsifinə, təfsirinə təsir göstərən hallardır. Görünür, bu epizodu çəkən və ekranlara çıxardan şəxsin özü də peşəkar hüquqşünasdır. Özdə hiss edilir ki, təcrübəli hüquqşünasdır. Hara nöqtəni, hansı nöqtəni vurmağı bacarır. Mən çalışacağım ki, çox vaxtımızı almayaq. Hərçəndə vaxt deyəndə neyin idik ki, hamımız bekar oturmuşuq da. Amma çalışacağım ki, obyektiv şərh verim. Nöqtəsinə, virgülünə toxunmadan o ekranda danışan canlı şahidlərin dediyi hər bir kəlməyə hüquqi izahlar verim, tövsiflər verim, təfsirlər edim ki, hamımıza çatsın ki, nələr baş verib. Yenə də deyirəm, mənim məqsədim qətiyyən kimlərisə ya dostum və qardaşım Qurban Məmmədovu və yaxud qeyrisini
aşağılamaq və yaxud da reklam etmək deyil. Bir peşəkar hüquqşünas, peşəkar hərbiçi, Qarabağ müharibəsi veteranı kimi məni maraqlandırır. Əgər bu insanların dedikləri düzdürsə, həqiqətsə, o mənfurluğu törətmiş general və yaxud da sıravi və yaxud da hər hansı bir şəxs niyə cəzalanmır? Yox, əgər bunlar yalan deyir, şər deyirsə, bunları niyə cəzalandırmırlar? Davam eləyək. Mən indi diqqət elədim. Bu insanın bax, sağ və sol istiqamətinə dayanan iki şəklə diqqət edirin. İndi mən diqqət edirdim. Foto Əfqanistan. Deməli, həmin o danışan Aif Vasif Vahidoğlu həm də Əfqanistanda xidmət keçmiş insandır. Mən xatirinizdə varsa, əvvəlki sizlə söhbətlərimdə də mən xatırlatmışdım. Mən Əfqanistanda xidmətdə olduğum zamanlar Salan qaşırımında Əfqanistanın ən məşhur yeridir. Orada bərdəli bir əskər gəlib məni tapmışdı. Eşitmiş ki, bir azərbaycanlı var burada, şimal yollarında və məni tapmışdı. Bərdənin, o Bərdəyə bitişi kəndindən idi. Alaçadırlı kəndiydi, səhv eləmirəmsə kənd. Onlar bir neçə nəfər idi. Biri də Gədəbəyin gərək ki, İnəhboğan kəndindən idi. Bəli, xatırladım. Bəlkə də o uşaqlar və yaxud da o uşaqların əskər yoldaşlarından olmuş insanlardır. Əfqanistan müharibəsi keçmiş bir Azərbaycan evladını, Azərbaycan ordusunda müddətdən artıq xidmət edən bir insanı mən bu gün də bu sifətdə görməyimə təəssüflənirəm, təkrar edirəm. Əgər bu adam danışdıqları düzdürsə də, zərbə birbaşa Azərbaycan xalqına, Azərbaycan dövlətinə və dövlətçiliyinə, Azərbaycan ordusuna vurulan zərbədir. Yox, əgər həqiqəti deyirsə, yalan demirsə, bunun özü də birbaşa həmin subyektlərə, obyektlərə vurulan zərbələrdir ki, bu çox qorxulu haldır. Hərçəndi, vətəndaşın buna susması şəxsən mən bir o qədər də qorxulu hesab etmirəm. Ajiyataj yaratmaq niyyətim yoxdur. Lakin, aidi orqanların bu cür hallara susması, lal kimi susması birbaşa vətənə xəyanətdir. Buyursunlar, əgər bu adam düz də deyirsə, ölçü götürsünlər. Yalan da deyirsə, ölçü götürsünlər. Qanunlar nə üçündür? Unutmayın, kimliyinizdən asılı olmayaraq, milliyyətinizdən, siyasi və yaxud da ictimai mənsubiyyətinizdən, var devlətinizdən asılı olmayaraq Azərbaycan vətəndaşları, hamınıza, böyük hərflərlə hamınıza deyirəm, hamam suyu ilə dost tutana humanist demirlər. O cür hərəkətə yol verənə alçaq bir namus, bir qeyrət deyirlər. Hamam suyu ilə dost tutan adam humanist adam ola bilməz. O adam alçaq adam ola bilər. Şərəfsiz bir namus adamı ola bilər. Hamam suyu ilə dost tutmağı nə demək olduğunu bilənlər bilməyən cabanlara örgəsinlər. Qədim Azərbaycan misalıdır. Mən köhnə kişilərdən biri kimi həmişə çalışıram o köhnə misalları aşmasının mahiyyətini açın deyim. Amma hamınız görürsünüz, təkəm, tənəyəm, xəstə vəziyyətliyəm. Enerjimi itirmək mənim üçün ölüm deməkdir. Enerjimi çox danışdıqca, çox izahlar etdikcə, həm də o halda ki, sənin izahına əhəmiyyət verən olmaya. Hamam suyu ilə dost tutmağın nə demək olduğunu bilənlər, bilməyənlərə izah etsinlər və paylaşımı unutmasınlar.
tekrar edirəm. Məndən sərt birinci Qarabağ müharibəsi dövründə ikinci bir zabit təsəvvür etməyin. Mən çox sərt zabit olmuşam. Tanıyanlar hamısı bilir. Lakin nizamnamənin sərti olmuşam. Azərbaycan devletinin mənafeyini qorumağın sərti olmuşam. Mən də əskərə və hətta zabitə də əl qaldırmışam. Lakin onu dövməmişəm, ona dədə şapalağı vurmuşam ki, qalsın bu kar qulağında bir də belə hərəkət eləmə. Mən bugün bu kürsüdə oturmuşam, gecik tezi mənim bu kürsüdə oturmağım kimlər üçünsə sərf etməyəcək. Haq mı, naq mı, məni bu kürsüdən götürəcəklər. Yerimə gətirib qoyduqları insanlar sizin bu əməlinizi sizə müftəyirə bağışlamayacaqlar. Sizin nəyiniz var satdırıb əlinizdən alacaqlar. Mən bunu təkcə indi demirəm. İllər əvvəl qərinə, düz bir qərinə əvvəllərdə, bax o Bərdənin mərkəzində, Ağdamın mərkəzində məni tanıyan adamlara ümumi kütləvi surətdə deyirdim və bugün də onu təsdiqləyən 10 minlərlə, 100 minlərlə insanlar var. Dinləyək görək nə deyir? Nə deyir bu Azərbaycan həqiqətçisi və yaxud da yalancısı? Hansıdırsa, qoy onu araşdırmağa borçlu olan devlət orqanı ad versin bu adama. Faktiki olaraq bu adamın bugünə olan hüquqi adı Tərtər cinayətində zərər çəkmişlərdən biridir. Amma zərər çəkmişdir, işgəncə nəticəsində görün, o cür, bax, hər ikisini göstərirəm. Bu, Əfqanistandakı şəklidir, bu isə Azərbaycan ordusundakı şəklidir. Qısa bir zaman ərzində görün nə günə düşüb, nə vəziyyətdədir, ürək ağrısı ilə baxır insan. Təbii ki, insan baxır, insan olmayan heç fərqində dödür. Qurban Məmmədov deyir ki, dünən bu hadisələrdən veriliş zamanı az qala beynində qalmışdı. Mən o anda, həmin bu dediyi anda, mən onu izləyirdim. Bax, elə bu stolda oturub izləyirdim. Həqiqətən də qəflətən o efiri dayandırdı. Özə şoşalı şahidlər danışırdı efirdə. Efiri dayandırdı ki, nədənsə başım bərk ağrıdı, özümü pis hiss elədim. Qalsın səhərə və efir dayandı. Mən əlaqə yaratmaq istədim onunla. Lakin sonra düşündüm ki, özüm dəfələrlə elə hallar keçirmişəm. Ola bilər ki, həqiqətən də təzyiq artar, vurar baş beyin damarlarına. O momentdə zəng eləyib, narahat eləməyib. Həmi də, mən bilirsiniz, mənim bütün əlaqə bəsələrim mən həmişə demişəm, nəzarətdədir. Nəzarətdə də olmalıdır də. Devlət varsa, onun nəzarəti olmalıdır da, amma mənim kimi əldən düşmüşə yox da. Bax, bu cür cinayətləri törətmiş adamları nəzarətə götürməlidir və əməliyyatını onların ətrafında davam etməlidir. Həmi də, Qurban Məmmədovla ona görə əlaqə yaratmadım ki, mən dinlənirəm, bütün rabitə vasitələrim nəzarətdədir, səhər hansısa bir növbəti şər böhtan yaxa bilərlər. Ki, ya güya ikimiz də əl birik, ya güya mən burdan ona materiallar ötürürəm, ya nə edirəm. Bax, bunları nəzərə aldım demədim. Yeri gəlmişkən, dünən axşam gözlədim səbirlə onun ekranını. Dünən axşam gördüm, çıxdı ekrana, fikirləşdim ki, sağ salamatçılığına ötüb keçib. O momentlər ağır beyin insultunun xəbərdarlıq momentləridir. Mənim bunu Qurban Məmmədova deməyim əhəmiyyətsizdir, o özü yaxşı bilir. Özümün keçirdiyim hallardır. Qurban Məmmədovun dünən gecə, bu gecə yox, həmin momentdə keçirdiyi hal
bilbaşa ağır beyin insultunun xəbərdarlığıydı. Xəbərdarlığıydı və xəbərdarlıq mənə iki dəfə oldu. Əhəmiyyət vermədim üçüncüsündə kabinetdə bax belə oturduğum, sakit oturduğum yerdə vurdu məni, saldı bu vəziyyətə. Yanımda da canlı şahidlərimiz var. Həmin momentin də canlı şahidləri var. Onlar da Qarabağ müharibəsi iştirakçılarıdır. İnsultdan bir gün əvvəl də mənim bax canlı efirdə heylə moment keçirdiyimi görüb səhər tezlərindən gəlmişdilər iş yerimə məndən görüşməyə. Ki özünə niyə belə əzab əziyyət verirsən? Mənim məqsədim nə qurbanına reklam etmək deyil, nə də söhüb pisləmək deyil. Mən qurbana dediklərimi vaxtı ilə demişəm. Yenə də həmin fikirdəyəm. Vaxtı ilə demişəm, yenə də həmin fikirdəyəm. Nələr demişəm? Bunu da bütün efiri dinləyənlər də bilir. Canlı həyatdan bizi tanıyan dostlar da bilir. Arada bir yazılarından da görür. O özü də görür və bilir. Mənim məqsədim bu cür mənfurluğu törətmiş insanların yalan deyirsə, bu mənfurluqdur. Bu ölkəyə, orduya, devlətə ən ağır zərbədir. Düz deyirsə, bunun özü də həmin vəziyyətdir. Bu da ən ağır zərbədir. Ən qorxulu halı ölkə götürülməməsidir. Məni narahat eləyən budur. Məni narahat eləyən budur ki, Azərbaycan əskəri bugün o cür ifadələr verir. O cür canlı efirdə bir başa danışır o adam. Yalan deyirsə də qorxulu haldır. Qorxulu haldır. Düz deyirsə də qorxulu haldır. Davam eləyək. Amma paylaşımları unutmayaq. Mən xahiş edərəm. Onsuz da soyuqlu havadır. Oturmuşuq. Əgər arvad sözünüzə baxırsa, bir istəkən çay süzülsünlər, qoysunlar qabağınıza. Çay içə-içə dinləyin. Səbirlə, təmkinlə, hər kəlməni diqqətlə izləyə-izləyə. Obyektiv, tərəfsiz, qərəzsiz düşünə-düşünə izləyin. Görək, bu nə müsibətidir? Tərtər hadisələri baş verəndə canlı efirə çıxıb, ay həzarat, dayanın, dözün, hay-haray salmayın görək, istintak gedir. İstintakın obyektiv nəticəsi qoyulsun ortaya. İstintakın gelişinə maneçilik etməyək. Səhv yollara istiqamətləndirməyək. Yadınızda var, deyirdik. Şəxsən mən özüm deyirdim. Təəssüf ki, istintakın sonunda üzə çıxdı ki, döyülüb, öldürülüb, hətta xatırlayırsınız, öldürülmüş insanları, öldürülmüş Azərbaycan zabitini, döylə-döylə öldürülmüş Azərbaycan zabitini. Doğulub boya başa çatdığı kəndinin qəbristanlığında dəfn edilməsinə də narazı qüvvələr oldu ki, yox, onları bu qəbristanlıqda dəfn eləməyin. Sonralar üzə çıxır ki, sən demə o insanlar təqsirsizmiş. Nədir bu? Nədir? 37-ci ildir, yoxsa hansı ildir? Hansı ilə qaytarırıq bu cəmiyyəti və yaxud da bu devləti? Cəmiyyət də bizimdir, devlət də bizimdir, vətən də bizimdir, ordu da bizimdir. Ordudakı əskər, zabit, general da bizim evlatlarımızdır. Əgər bizim evlatlarımız arasında bu cür münasibət varsa, təəssüf edilməlidir. Onun təqsiri bizdədir. Əgər bizim evlatlarımız arasında bu cür münasibətlər varsa, onun təqsiri bizdədir. Yeri gəlmişkən, dünən bax elə söz vaxtına çəkər. Bu zamanda mən möhkəm əsəbləşdim. Nəyə əsəbləşdim? Cavan uşaqdır. Deməli, əslində kəm höysələri yeriyir, mümkün olmayan bir halı tələb eləyir, uzun danışmaq istəmirəm, nə halıdır? Səsküy bürüyüb aləmi, dediyi də budur, mən Qarabağ müharibəsi əlliyəm, cavandır, çox cavandır. Məcbur qaldım, getdim qarşısına.
Beni tanıyırsınız. Hamiyat, cemiyete beləşir. Mən Qarabağlı. Baxdım, baxdım. Dedim, bədbəxt. Ay bədbəxt. İlə qarşında duram. Qarabağ zəlilinin əlininin ən zırpı bir marşalıdır. Dağmışam qabağında. Qarabağ döyüşüsü deyə duraq bu milləti minək. Bunun özü də qorxulu aldı. Bunun özü də qorxulu aldı. Heç kəsə Qarabağ əlili və yaxud da müharibə iştirakçısı olmasına görə hüquq verilmir ki, çıxsın aləmi, bassın, tartalasın, yerisin. Bunun özü də qorxulu aldı. Millət üçün, xalq üçün, devlət üçün, ordu üçün qorxulu aldı bunlar. Bütün bu hallara obyektiv, tərəfsiz, qərəzsiz olaraq yanaşmağı mən xahiş edirəm hamınızdan. Dinləyək. Mən çox izaha çalışıram ki, yol verməyim. Amma istər-istəməz izah etməyəni məcbur oluram.